gördüyümüz bu məkid 1889-cu ildə Hacı Zülfüqar ağa tərəfindən tikilmişdir Kürəkəni üçün. Kürəkəni 14 il İraqın Nəcəfi Əşrəf şəhərində oxuyub, böyük alim, nüfuzlu bir insanlardan biri olub. O, Azərbaycana qayıtdığından sonra bu metidin içərisində axundluq eləyib, burada mövzələr söyləyib, 1927-ci ildə bu metidi bağlayıblar. 23-cü ildə Sovetlər İttifaqında Allahsızlar Cəmiyyəti yaranıb. Onun təsiri 27-ci ildə, 28-ci illərdə Azərbaycana gəlib çıxıb. Onun üzvləri kimdə var, mən açıqlamasını vermirəm və onlar çox dindarlarımızı tutdurublar, NKVD tərəfindən güllələyiblər. Onlardan da biri mənim babam olub. 36-cı ildə babamı aparıblar və ona Allahdan imtina etməyi və onlara qoşulmağı və onlara necə deyərlər, iş verməyi təklif eləyiblər. Babam və deyiblər ki, ged otur fikirləş. 37-ci ildə gəliblər, babamı aparıblar. Babam onlarla heç cür razılığa gəlməyib və aparıblar 37-ci ilin martın 26-sında babamı güllələyiblər. Bu metin tarixi abidə kimi qalmışdı. Bunu Azdramanın emalatxanası kimi istifadə eləyirdilər. Ondan sonra 90-cı illərdə Sovet İttifaqı dağılandan sonra bu binanı getirdilər. Mədəniyyət fondu təmir eləyib Yux teatrına verdi. Biz dəfələrlə şikayət eləmişik yuxarı durumlara. Heç bir köməklik olmayıb. Əlimizdə sənədlər də var. Demək olar, buranın tikilmə tarixi, buranın kupçisi, buranın bütün sənədləri bizdə köynə fars əlifbası ilə də yazılıb, rus əlifbası ilə də kupçisi də vardır. Ona heç bir baxmadılar. Bu yaxınlarda akademiya tərəfindən bizə məktub da gəldi. Məktub da göstərildi ki, bura sökülməyəcək. Bir tarixi abidə kimi 37.00 tarixi abidələr sırasına daxil edilmişdir. Yasamal rayonu icra hakimiyyətinin başçısı Səməd İsmayılov tərəfindən məktub almışıq. Bundan başqa məktublarımız da var. Nazirlər Kabinetindən də hər yerdən. Bir gecənin içində buranı getirdilər, bu hala saldılar, söktülər, dağıtdılar tarixi abidəni. Söküb dağıtdılar. Mən harasa hal-hazırda müraciət etmək, yəni... Yox, bundan sonra da müraciət etməyin heç bir... Məkini dağıdandan sonra hara müraciət eləyəsən? Məhkəməyə müraciət etməyə ehtiyacımız var. Məhkəməyə müraciət eləyib neyəcək? Bizim bura... Bizi gözümüzü buna, torpağına, puluna dikməmişik, bizə lazım deyil. Biz istəyərdik ki, tarixi abidə kimi qalsın, babamızın yadigarı, tarixin yadigarı. Belə olmaz axı. Başqa yerlərdə belə tarixi abidələri düzəldirlər, restorasiya eləyib saxlayırlar. Amma bizlərdə isə çox belə, biri mənim babamın meçidi idi. O yanda, baxın, gəl, tarixi əsərdir bu, buna baxın, gör nə qəşən binadır. Olmaz ki, ya bunu düzəldib, restorasiya eləyib saxlasınlar. Beləliklə, tariximizi sökürlər, dağıdırlar, silirlər yer üzündən. Azərbaycanı silirlər yer üzündən.